Salam hörmətli kanal izləyicilərimiz, bugün biz sizə Xırdalan şəhərinin tam mərkəzində İdəb parkının qarşısında 16 mərtəbəli yeni tikili binanın 14-cü mərtəbəsində satışa çıxmış tam təmirli qazlı qubçalı mənzil təqdim edirik. Bina tam yaşayışlıdır, 2 lifti var, ehtiyat su anbarı, geniş həyəti var, uşaq meydançası, yeraltı dayanacağı, bütün marketlərə dayanacağı yaxın bir yerdə yerləşir. Bu gördüyünüz dəhlizidir, belə bir dəhlizi var, giriş qapısını görürsünüz. Çox gözəl təmir olunub, 3 otağa düzəlmə mənzildir, təmirdən sonra mənzildə yaşayış olmayıb. Deməli burada qonaq otağımız yerləşir. Döşəmə parketdir, divarlar dekoraboydu. Çox gözəl təmir olunub, keyfiyyətli materiallardan istifadə olunub. Qonaq otağının pəncərəsinin mənzərəsi parka açılır. Burada mətbəximiz, mətbəxin qarşısında isə balkonumuz yerləşir. Burada yataq otağımız, belə bir yataq otağımız var. Kombi xəttləri çəkilib, bütün kommunallarla təchiz olunub, qaz var. Belə bir yataq otağımızdır. Sanitar qovşağımız. Qubçalı binadır, ən əsas qubçası var. Tam mərkəzdə yerləşir və burada uşaq otağımız yerləşir. Qiyməti 78 min manatdır. Ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunur. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Satışa çıxmış yeni evlər izləmək üçün kanalımıza abunə olub bildirişləri açmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.